Ümumilli lider Heydər Əliyevin 90 illik yubileyi ərəfəsində Daxil İşlər Nazirliyi Bakı Şəhər Baş Polis İdarəsinin şəxsiyyəti dövlət bayrağı meydanında olub. Bakı Şəhər Baş Polis İdarəsinin şəxsiyyətinin diqqətinə çatdırıldı ki, dövlət bayrağı meydanı üçün seçilən yer dövlət bayrağının paytaxtı müxtəlif nöqtələrindən görünməsinə imkan yaradır. İnşa olunan dayağın hündürlüyü 162 metrdir. Bildirildi ki, Guinness Dünya Rekordları Təşkilatı 2010-cu il mayın 29-unda Azərbaycan dövlət bayrağı dirəyinin dünyada ən hündür bayrağı dirəyi olduğunu təsdiq edib. Meydanda qurulan Azərbaycanın gerbi, dövlət himninin mətni və ölkəmizin xəritəsi qızıl suyuna salınmış bürüncdən hazırlanıb. Bakı Şəhər Baş Polis İdarəsinin kollektivi dövlət bayrağı muzeylə yaxından tanış oldu. Muzeydə nümayiş olunan müxtəlif dövrlərdə Azərbaycan ərazisində mövcud olan dövlətlərin bərpa olunan bayraqları şəxsiyyətdə xüsusi maraq doğurdu. Burada Ulu Öndər Heydər Əliyevin rəhbərliyi ilə müstəqil Azərbaycan dövlətinin yaranması, formalaşması və inkişafını, Prezident İlham Əliyevin ölkəmizin tərəqqisi ilə bağlı fəaliyyətini əks etdirən çoxsaylı fotolar, sənədlər, Silahlı Qüvvələrin Ali Baş Komandanın bayrağı, Silahlı Qüvvələrin Qoşun Növlərinin döyüş bayraqları və mərasim geyimlərdə nümayiş olunur. Azərbaycanın şanlı bayrağı haqqında bütün məlumatları muzeydə əldə etmək mümkündür. Şəxsiyyətə Eurovision 2012 mahnı müsabiqəsinin keçirildiyi Bakı Kristal Hall barədə ətraflı məlumat verildi.